Hamımıza məlumdur ki, Missiya Media Qrupu rəhbərliyi tərəfindən şəhid və qazi ailələrinin qayğı ilə əhatələnməsi, sosial yardımların verilməsi istiqamətində davamlı olaraq layihələr icra edilir. Bu dəfə də rəhbərlik Ramazan bayramı münasibəti ilə növbəti sosial yönümlü layihəsini həyata keçirib. Aprelin 10-da Azərbaycanda Ramazan bayramı qeyd olunacaq. Bu münasibətlə Missiya Media Qrupunun rəhbəri Ramin Əhmədovun təşəbbüsü ilə ənənəvi olaraq Nizami rayonunda şəhid ailələri və qazilərə bayram sovqatı paylanır. Media qrupunun əməkdaşları şəhid ailələrini və qaziləri ziyarət edib, bayram təbriklərini çatdırıb, gündəlik tələbatı təmin edən ərzaq məhsullarından ibarət sovqatlar təqdim ediblər. Qeyd edək ki, Missiya Media qrupu tərəfindən mütəmadi olaraq belə layihələrin keçirilməsində məqsəd həmin şəxslərə dəstək olmaq, onlara bayram sevinci yaşatmaqdır. Missiya Media qrupu xalqımızı müqəddəs Ramazan bayramı münasibəti ilə təbrik edir, can sağlığı və bərəkətli günlər arzulayır. Zərintac Mayıs qızı, Xaqani Hüseynov, Heydər Həsənli, Missiya TV.